Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu gün Xırdalanda Texnikoma 3 saylı məktəblərə piyada məsafəsində 2 otaqlı, kupçalı belə bir həyət evi çəkib sizə təqdim edirəm. Bu evimizin giriş hissəsidir, həyət hissəsi üstü bağlı bir balaca dağınıq düzür hesab edin. Belə bir həyət hissəsi var, kupçalıdır, ən əsası odur. Evin isitmə sistemi kombidir, aparat quraşdırılıb, sanuzel, bütün aksesuarlar hazırdır. Gənc ailənin yaşamağına və yaxud alıb 300 manata dərhal kirayə verməyə əla bir variantdır. Burada belə bir yataq otağı, qeyd etdiyim kimi kombin aparatı var, radiatorları quraşdırılıb tam qaydasında. Burada mətbəx, belə bir mətbəx hissəsi. Burada isə evimizin qonaq otağı. Qoşa daşla inşa olunub, kupçalıdır. Kupçası hazır vəziyyətdə. Çox əla bir qiymətə təklif olunur. Həqiqətən super bir qiymətdir. Qiymət 45 min manat. Real alıcı gələrsə qiymətdə endirim olunacaqdır. Sağ olun, təşəkkürlər.